durduk, durduk gördük ki, bu dağlarımızın başında ermənilər, ruslar, cərgə ilə hamısı durub atəş açır kəndə. Qaçan qaçdı, suyun altına girən girdi, təyyə girən girdi, dama girən girdi, qaçdı, qəbirsanlığa, hara bir yana qaçdı. Başdılar gülüyə, öyləri yandırdılar, qapının ələf taylarını yandırdılar. Öyləri qarat elədilər, hamısını girdilər, nə var, nə yoxdur, hamısını elədilər. Qaçdıq, çıxdıq, getdik. Şamaxda törədilən qırğınlara başçılıq edən Lalayanın evi bu nöqtədə yerləşirdi. Elə ən çox qırğınlar da bu məhəllədə həyata keçirilib. Həmin hadisələr zamanı 10 minə yaxın Şamax sakini amansızcasına qətlə yetirildi. Həmin insanların xatirəsini əbədiləşdirmək məqsədi ilə bu məhəllədə 31 mart soyqırım abidəsi uzadıldı. Azadlıq küçəsində uzadılan abidə Şamaxlar tərəfindən hər zaman ziyarət olunur. Hər il mart ayının 31-də burada insan izdihamı yaşanır. Deyərdim ki, Şamaxı qəzasında baş verən soyqırım, o dəhşətlər öz miqyasına görə digər bölgələrdən xüsusilə fərqlənir. Buradakı qırğınlar daha geniş miqyaslı aparılmış və ölənlərin sayı da bir daha bunu sübut edir. Erməni quldur dəstələri, Bolşevik daşnaq dəstələri şəhəri iki tərəfdən mühasirəyə alaraq cənub və şimal istiqamətindən şəhərə daxil oldular. Xüsusən də müsəlmanlar yaşayan məhəllələr amansız soyqırma, qətliyama məruz qaldı. Şəhərdə olan bütün evlər dağıdıldı, tarixi abidələr məhv edildi. Şaman qəzasına hücum edən erməni qəsbkarları 12 məhəllədəki tarix məscidi yandırdı. Onlardan biri də Şamax Cümə məscididir. Gördüyünüz bu qazi məscid 743-cü ildə inşa olunub. Tarixi hadisələrə şahidlik edən və günümüzə qədər qorunub saxlanan yeganə tikililərdən biridir. Həmin hadisələr zamanı 2000-ə yaxın Şamax sakini düşməndən canını xilas edərək bu məscidə sığındı. Təəssüflər olsun ki, erməni qəsbkarları onları burada diri-diri yandırdı. Əlsiz, ayaqsız qoca insanlar, körpə uşaqlar, hamilə qadınlar və qaçmağa, canların qutarmağa gücü yetməyən insanlar ki, Allah evinə pənah gətirmişdi, o insanları burada gəldilər, yandırdılar və çox dəhşətli surətdə 12 böyük məscidimizi dağıtdılar və onun içərisində insanlığa yaraşmayacaq işlər gördülər. İmamzadə məscidinin axundu İmam Cəfərqulu ağanı bunlara Allah insaf versin, 4 şaqqıya bölüb məscidin girişindən astılar. Qırğınlar təkcə Şamax şəhərində deyil, ətraf 40 kənddə törədilirdi. Onlardan biri də ən çox insanların tələf olduğu Əngixaran kəndidir. Bu kənddən 510 günahsız insan qətlə yetirildi. Onların 72-sinin başı kəsildi. Həmin vaxt Əngixaran kəndində 186 ev var idi və təxminən 1000 nəfərdən artıq əhali yaşayırdı. Və həmin hücum nəticəsində 186 evdən 184-ü tamamilə yandırıldı, digər evlər dağıdıldı, əmlakları talan edildi. Müsəlmanlara qarşı törədilən qırğınlara dövrün Sovet Rusiyası göz yumurdu. Xalqın köməyinə Türk ordusu çatdı. Nuri Paşanın komandanlığı altında Azərbaycana gələn Qafqaz İslam ordusu Azərbaycanı düşmən tapdağından xilas etdi. Həmin döyüşlər zamanı 1130 Türk əsgəri qəhrəmancasına şəhid oldu. Dayandığımız bu məkanda onların xatirəsinin əbədiləşdirilməsi üçün Türk şəhidliyi abidəsi uzadıldı.